Bu da eləcə konkret dedi ki, mənə pul lazım. Haraya yazırsan yaz. İstəsən, polisini səni götürdürərəm. Əziz Əzizova çatdır ki, bilən ki, bəs belə eləmək olmaz axı. Suraxanı icra başçısı, Əziz Əzizov gəlib köküb bax bu vəziyyətə salıb. Çox təəssüflər olsun ki, ölkədə məmurların şəhid ailələrinə qarşı laqeyd münasibəti ilə bağlı yetərincə xəbərlər yayılmaqdadır. Bu dəfə isə Suraxanının icra başçısı Əziz Əzizovun şəhid bacısının evini qanunsuz söktürməsi ilə bağlı Azərbaycan Reallığı saytı məlumat paylaşıb. Məlumatda bildirilir ki, Südabə Əmiraslan qızı icra başçısı və onun əməkdaşlarından narazıdır. Şəhid bacısı olan vətəndaş Bakı Şəhər İcra Hakimiyyətindən qanuni icazə alsa da, Hövsanda bir qrup məmur işbazın ona icazə verməyərək rüşvət tələb etdiyini bildirir. Şəhid bacısının ikinci qrup Əlil həyat yoldaşının da bildirdiyinə görə rayonun icra başçısı onlardan dolayı yolla pul tələb edir. Ölkə başçısından kömək istəyən vətəndaşların şikayətin olduğu kimi təqdim edirik. Bu arada səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən bu torpağı köhnə Hacıbala icra hakimiyyətindən aldığım qərarlı torpaqdır. Onun içində oğluma ev tikmək istəyirdim. Qabaqdan 9 daşım bölünmüşdü, imkanım yox idi. İndi ayın 15-də getdim, başladım ki, bunu dalını davam eləyəm aprelin 15-də. İcra nümayəndəsi gəldi, mənim işimi dayandırdı. Şəhid bacısına, zadına status verilmir. Mən də dedim ki, mənim torpaq qanunu. Qabaqçı icra bacısı, Hacı Baladan alınan torpaqdır. Dedi ki, yox, bu imkan vermədi. Mən getdim, Suraxanı icra hakimiyyətinin qəbuluna düşdüm. Əziz Əzizovun qəbuluna. Mən ona söylədim. Bu dediklərim ki, mənim torpağım, kağızı da göstərdim, sərəncamı göstərdim ki, budur, budur, ayrı yer deyil. Mən orada 9 daş tikmişdim, dalın davam eləyirəm, sizin nümayəndəniz gəlib işimi dayandırıb. Dedi, pulunu verərsən, tikərsən. Pulunu verərsən, sonra gedib tikərsən. Gəldim evə, ayın 19-unda 6 nəfər işçisini göndərdi, mən evdə tək ola. Başladılar uçurmağa, daş uçururlar üstümə, görürsən da, bir özün fikir verirsən da, daş uçururlar, oradan məni tuturlar, belə atırlar, buradan tuturlar, belə atırlar, tuturub axıra rahatlaşdılar, söküb qutarandan sonra çıxdırıb getdilər. Suraxanı icra başçısı, Əziz Əzizov gəlib köküb bax bu vəziyyətə salıb, sərəncamlı gerdə, sərəncamlı gerdə. Bax, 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 sərəncam, bax, bu da kertiyocu. Bax, bax, bu sərəncam, bu da kertiyocu. Bəli, bəli. Hacıbala Abıtalıboğlu Suraxanı icra başçısının vaxtından alınan torpaqdır.